Qəhrəmanlıq, milli qürur və əzimkarlıq. Azərbaycan xalqının iradəsinin, sarsılmazlığının və mətinliyinin göstəricisi olan 20 yanvar. Sovet ordusunun amansızlığına və qəddarlığına etiraz olaraq xalqın dirənişi 31 il ötür Bakıda baş verən hadisələrdən. Bu epoxal hadisə Azərbaycan milli kimliyinin formalaşdırılmasında mühüm təsir göstərərək dövlət müstəqilliyinin bərpa edilməsi istiqamətində əhəmiyyətli hadisə olub. 1990-cı ilin yanvar hadisələrinə aparan yol azərbaycanlıların Ermənistandakı tarixi torpaqlarından növbəti kütləvi deportasiyasının, Dağlıq Qarabağın Ermənistana birləşdirilməsi cəhdlərinin geniş vüsat aldığı 1987-ci ildən başlayıb. Artan xətt üzrə davam edən gərginliyin qarşısını almaq əvəzinə Sovet rəhbərliyi Azərbaycan xalqına qarşı dəhşətli cinayət törədib. 1990-cı il yanvarın 19-dan 20-sindən keçən gecə qoşun hissələri Bakıya və Azərbaycanın bir neçə rayonuna yeridilib. Dinç əhali ağır texnikadan və müxtəlif tipli silahlardan atəşə tutularaq kütləvi qətlə yetirilib. Qoşunların qanunsuz yeridilməsi nəticəsində Bakıda və ətraf rayonlarda 131 nəfər öldürülüb, 744 nəfər yaralanıb. Ümumilikdə Azərbaycanın 150 nəfər 20 yanvar şəhidi var. Hadisələrdən dərhal sonra 1990-cı il yanvarın 21-də ümummilli lider Heydər Əliyev ailə üzvləri ilə birlikdə Azərbaycanın Moskvadakı daimi nümayəndəliyinə gələrək doğma xalqı ilə həmrəy olduğunu nümayiş etdirib. SSR rəhbərliyinin törətdiyi bu qanlı əməliyyata kəskin etirazını bildirib. Yanvar hadisəsi ümumxalq hüznü olmaqla yanaşı, həm də Azərbaycan xalqının iradəsinin sarsılmazlığını, mətinliyini göstərdi. Bu hadisə Azərbaycan milli kimliyinin formalaşmasına həlledici təsir göstərdi. Dövlət müstəqilliyinin bərpa edilməsində dönüş nöqtəsi oldu. Məhz bu hadisədən sonra milli azadlıq hərəkatı tam siyasi reallığa çevrildi. Dönməz xarakter aldı. Xalq öz gələcəyini yalnız müstəqil Azərbaycanda gördü. 1994-cü il martın 29-da ümummilli lider Heydər Əliyevin təşəbbüsü ilə 20 yanvar faciəsinə Milli Məclis səviyyəsində ilk dəfə hüquqi siyasi qiymət verilib. Müstəqilliyin əldə edilməsindən ötən müddət ərzində, xüsusən son 17 ildə güclü dövlət quruculuğu, siyasi və iqtisadi nailiyyətlər özünü hərbi imkanların artırılması ilə və müzəffər ordunun formalaşması ilə biruzə verdi və vətən müharibəsində 1987-ci ildən başlayan və ötən əsrin 90-cı illərin əvvəllərində aktiv fazaya keçən Qarabağ savaşı nəticəsində işğal altındakı torpaqların azad edilməsi, şəhidlərin qanının yerdə qalmaması ilə yekunlaşdı.